Hürmetli qonaqlar, xanım və cənablar, Bədii Gimnastika üzrə 30-cu Avropa Çempionatının təntənəli açılış mərasiminə başlayırıq. Azerbaijan Respublikasının dövlət himni səslənsin. Let's stand for the national anthem of Azerbaijan Republic. İndi isə
çıxış üçün söz verilir Azərbaycan Respublikasının Gənclər və İdman Naziri Cənab Azad Rəhimova. Now we would like to invite the Minister of Youth and Sports of Azerbaijan, Mr. Azad Rahimov. Əziz idmançılar, hörmətli qonaqlar, xanımlar və cənablar. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin adından sizləri qədim Azərbaycan torpağında səmimi qəlbdən salamlayır. İdmançılara yarışda uğurlar diləyirəm. Respublikamızın paytaxtında xoş anlar yaşamağı arzulayıram. Bugün artıq üçüncü dəfədir ki, Bakı şəhəri Bədi Gimnastik üzrə Avropa çempionatına ev sahibliyi edir. Bu etimada görə Avropa Gimnastika Federasiyasının rəhbərliyinə təşəkkürlərimizi bildirir və əmin etmək istəyirəm ki, bu dəfə də etimadı əməli işimizlə doğrulacaq. Bədi Gimnastika dünyada olduğu kimi Azərbaycanda da çox sevilən və hər zaman geniş tamaşaçı kütləsini toplayan bir idman növüdür. Xüsusilə Azərbaycan Respublikasının birinci xanımı, UNESCO və ISESCO-nın xoşmərəmli səfiri, Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyeva, Azərbaycan Gimnastika Federasiyasının prezidenti seçildikdən sonra bədi gimnastika idman növünə diqqət və maraq xeyli artıb. İdmançılarımızın nailiyyətləri yüksəlib. Azərbaycanda təşkil olunan bütün beynəlxalq tədbirlərin çox yüksək səviyyədə keçirilir və hər kəs üçün bir idman bayramına çevrilir. Etiraf etmək lazımdır ki, ölkəmizdə idman siyasətinin uğurla həyata keçirilməsində Azərbaycan Respublikası dövlət başçısı cənab İlham Əliyevin eyni zamanda Azərbaycan Milli Olimpiya Komitəsinin prezidenti olması mühüm rol oynayır. Məhz dövlət tərəfindən idmana göstərilən dəstək və qayğı nəticəsində Respublikamızda sürətli quruculuq işləri həyata keçirilir. Yeni idman kompleksləri tikilir və bugün startı verilən bədi gimnastik üzrə Avropa çempionatının keçirdiyi bu möhtəşəm milli gimnastik arenası da dövlətimizin idmançılara və idman həvəskarlarına böyük bir hədiyəsidir. Ümidvaram ki, bu gözəl arenada bütün idmançılar və mütəxəssislər tərəfindən bəyəniləcək və gələcəkdə sıx-sıx beynəlxalq tədbirlərə ev sahibliyi edəcəkdir. Bir daha bütün iştirakçılara uğurlar diləyirəm və hər birinizə gələn bir sevincini arzulayıram. Diqqətinizə görə çox sağ olun. Təşəkkür edirik, cənab nazir. Thank you, dear minister. Çıxış üçün söz verilir Avropa Olimpiya Komitəsinin prezidenti cənab Patrik Hikiyə. We would like to invite the President of the European Olympic Committee, Mr. Patrik Hiki, for the opening remarks. Minister Rahimov, President Gulzek, it is a great pleasure and honor for me to be here at this event this evening as President of the European Olympic Committees. I would like to extend my congratulations to Minister Rahimov for overseeing such a splendid organization. It truly is remarkable. I would also like to send my special regards to the First Lady of Azerbaijan. We know she is the President of the Azerbaijan Gymnastics Association and that this is her pet project. And we are very proud and honored that she is also the chair of the organization committee for the European Games, which will take place this time next year in Baku. And we look forward to using this wonderful facility many times during our games. Finally, I would like to wish all the athletes present every good luck in the competition during the next coming days. You were a great credit to your countries, and I wish you all the best. Thank you. Thank you, Mr. Hiki. Teşekkür ederik, Cənab Hiki. Çıxış üçün söz verilir Avropa Gimnastika İtfaqının prezidenti, Cənab George Gelzeke. Now for the opening speech, we invite the President of the European Union of Gymnastics, Mr. George Gelzek. Monsieur le ministre des Sports,
Madame la présidente de la Fédération de gymnastique d'Azerbaïdjan, chers gymnastes, chers officiels, mesdames, messieurs, chers amis, au nom de l'Union européenne de gymnastique, je suis heureux d'accueillir tous les gymnastes et officiels des 33 fédérations nationales qui participent à ces 30e championnat d'Europe de gymnastique rythmique junior et senior. En attribuant cette manifestation à la Fédération d'Azerbaïdjan, avec son comité d'organisation, l'Union européenne de gymnastique, avec son comité technique présidé par Mme Heidi Brunner, est assuré que cet événement sera un grand succès. Ces championnats sont d'autant plus importants du fait qu'ils sont aussi qualificatifs pour les ensembles seniors en vue des premiers Jeux européens qui auront lieu prochainement ici à Bakou dans un an. Je souhaite exprimer mes sincères remerciements à la Fédération d'Azerbaïdjan, au comité d'organisation et à tous les bénévoles qui ont travaillé et se sont particulièrement impliqués ces derniers mois pour faire de cet important événement un grand succès. Bonne chance aux gymnastes. Je suis sûr que les nombreuses nations participantes et le grand nombre de spectateurs vivront des jours de compétition passionnants ici, dans la capitale de l'Azerbaïdjan. Et maintenant, place à la gymnastique. Au nom de l'Union européenne de gymnastique, je déclare ouvert ces 30e championnats d'Europe de gymnastique rythmique ici à Bakou. Gimnastlara və rəsmi şəxslərə təşəkkür edirik və bədii gimnastika üzrə 30-cu Avropa çempionatında bütün iştirakçılara uğurlar arzu edirik. Thank you, dear gymnasts and officials. We wish every success and good luck to all the participants of the Baku 2014 30th Rhythmic Gymnastics European Championships. Gimnastlar arenanı tərk etdilər. Biz isə birazdan bədii gimnastika üzrə 30-cu Avropa çempionatının açılış mərasiminin bədii hissəsinə başlayacağıq. The officials and gymnasts representing the participating countries left the arena while we are going to commence the entertainment part of the opening ceremony soon. All the performers in the entertainment part of the opening ceremony are representing National Rhythmic Gymnastics Team of Azerbaijan. Let's applaud and encourage them for their greater success during their official performance on the floor. Bədii gimnastika üzrə 30-cu Avropa çempionatının təntənəli açılış mərasiminin bədii hissəsində çıxış edəcək idmançıların hamısı
Azerbaycan yığma komandasının üzvləridir. Gəlin onları canı gönüldən alqışlayaq. Qoy bu bədi isə gimnastlarımızın Avropa çempionatında uğurlu çıxışlarının müjdəsi olsun. Hey, hey, hey.